Alors, il faut manger des choses. Salam əziz izləyicilər. Sabunçu rayonu Sabunçu qəsəbəsində yola yaxın Tezat şəhərə çıxıb. Ev 1.4 otun içindədir. Bir maşın girən həyət var. Evin koridoru, yeri granit mermer, step oldu. Burası evin zalı. Bu ev tam hazır vəziyyətdədir. Evdə təmizlik işləri qalır, gördüyünüz kimi. Ustaların əşyaları qalıb. Dörd otaqdır. Bura birinci yataq otaqdır. Digər yataq otağı aboylardan da gördüyünüz kimi artıq qalıb. Bu evin döşətkalarını kimi qoydu hamısı. Bura hamam tualeti. Bu digər yataq otağı. Bu isə mətbəxtdir. Mətbəxtinə gördüyünüz kimi maraqlı divar kağızı vurulub. Qiyməti 65 min manatdır. Yəni, real alıcılarla qiymətdə razılaşma olacaq. Əlavə sual olan aşağıdakı nömrələrlə əlaqə saxlasın. İzlədiyiniz üçün təşəkkür edirəm.